Hoş gördük. Ekonometrik dersinde növbəti dərsimiz bir tərəfli t-test, yəni one-sided t-test barədə olacaqdır. Biz keçən dərslərimizdə öyrəndiyi hipotez və hipotezin qiymətləndirilməsi, t-test vasitəsilə hipotezin qiymətləndirilməsi haqqında məlumat öyrəndik. Orada öyrəndiyimiz məlumat hər hansı bir məcmu dəyişən, məcmu təsadüfi dəyişənin riyazi gözləməsi əsasında seçmə dəyişənin riyazi gözləməsinin ona bərabər olması sıfır hipotez kimi götürdük və ona bərabər olmaması isə yəni alternativ hipotez kimi götürdük. Əlbəttə ki, burada bərabər olmaması həm böyük, həm də kiçik olmasından söhbət gedir. Bugünkü dərsimizdə isə biz bir tərəfli test haqqında ya kiçik ya da böyük olması haqqında məlumat verəcək. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa, yeni gələn videoları əldə etmək üçün zınqırıb düyməsini basmağa dəvət edirəm. Həmişə olduğu kimi keçdiyimiz kitab Introduction to Econometrics kitabıdır. Christopher Daugherty-nin kitabıdır, 5th edition. Kim əlavə məlumat almaq istəsə bu kitabı endirib daha da öyrəndiklərinizi daha da genişləndirə bilərsiniz, daha da yaxşı formada qavraya bilərsiniz. Demək, one-sided t-test bu necə olur? Burada biz iki ümumiyyətlə, alternativlə çıxış edirik. Gəlin, lap əvvəldən ya bu məsələnin necə baş verdiyini öyrənək. Bizim sıfır hipotezimiz var. Sıfır hipotezimiz. Mü bərabərdir, mü sıfıra. Həmçinin bizim alternativ hipotezimiz var. Mü bərabərdir hər hansı mü birə. Yəni, burada yəni iki deməli, hipotez verilib. Yəni, iki deməli, sample size, yəni seçmə təsadüfi dəyişən verir və onların riyazi gözləməsi verir. Daha sonra biri məcmu təsadüfi dəyişən, biri isə müəyyən bir bizim deməli, seçmədən əldə etdiyimiz təsadüfi dəyişənin riyazi gözləməsidir. Məcmu təsadüfi dəyişənin riyazi gözləməsi mü sıfırdır. Yəni biz bunu burada qeyd etmişik bu formada və seçmə təsadüfi dəyişənin riyazi gözləməsi mü bir kimidir. Burada biz özümüz üçün müəyyənləşdiririk ki, yəni biz bununla başlayırıq ki, bizdə mu, yəni bizim alternativimiz nədir? 2 dənə alternativ, 2 dənə alternativ, daha doğrusu mümkün qiymətimiz var. Hansı ki mu 0 qiyməti, 0 hipotezdir, hipotezdir və mu 1 qiyməti, yalnız 1 qiymət var burada. Alternativ hipotez kimi bunu qəbul edirik. Gəlin belə bir misala baxaq. Deməli siz bir şirkət işlədirsiniz, mağaza işlədirsiniz. Siz burada kompüter aksesuarları satırsınız. Bu kompüter aksesuarları içində, yəni bateriyalar var. Deməli, kompüterlərin, laptopların bateriyaları var. Bu bateriyalar, yəni bu iki bateriyalar satırsınız siz. Bir var, siz satırsınız, deməli, regular, yəni adi bateriyalar. Bir də var ki, uzun müddətli zaryatka saxlayan, yəni enerji saxlayan bateriyalar da satırsınız. Və sizə şirkət tərəfindən, yəni hər hansı bir şirkət tərəfindən siz alış edirsiniz hər hansı bir şirkətdən, sizə müəyyən bir, yəni bir konteyner mi, bir böyük bağlamadan mı, çox böyük bir bağlamadan mı sizə bateriyalar göndərir. Siz almışsınız, sadəcə şirkətin unudub ki, bu bateriyaların üstünə, yəni hər birinin bateriyanın üstünə şey yazmayıb. Yəni yazmayıb ki, burada bu bateriya regulardır, yəni belə deyək də, adi bateriyalar, yoxsa bunlar daha uzun ömürlü bateriyalardır. Burada artıq sizin qarşınızda iki hipotez olur. Ya sizin bateriyaları, hər hansı götürdüyünüz, istifadə etdiyiniz bateriya, ya bu olmalıdır, deməli, regular, yəni adi bateriyalar, ya da olacaq long-life bateriyalar, yəni uzun müddətli bateriyalar. Burada biz iki hipotezimizi ortaya qoyuruq. Ya bu bərabərdə H0-a, hansı bizim hipotezimiz odur ki, adi bateriya bərabərdir. H1 hipotezimiz nədir? Xeyr, bu uzun müddətli bateriyalara bərabərdir. Nə ki, məsələn, düşünün ki, məsələn, bizim belə bir, yəni bir bateriya götürdük, istifadə etdik və istifadə etdikdən sonra aydın oldu ki, bu bateriya, yəni onun istifadə müddəti, yəni bu hissəyə düşdü, məsələn, bir neçəsini istifadə etdi və bu hissəyə düşdü. Biz burada artıq nə edəcəyik? Yəni sıfır hipotezini biz nə edə bilərik? Yəni burada yəni imtina eləyə bilmərik o sıfır hipotezindən. Həmçinin bir başqa bir misal, yəni məsələn, bura bu hissəyə düşdü. Əlbəttə ki, burada biz sıfır hipotezini imtina edirik. Yəni müddətlərinə görə əlbəttə ki, x orta məsələsi bu müddətlərinə görədir. İstifadə müddətlərinə görə. Xeyr, burada artıq yəni biz sıfır hipotezini imtina etmiş oluruq. Niyə? Çünki bu bateriya istifadə müddəti hara düşüb? Daha sağ tərəfdəki həmin o, deməli, o rejected point-ə düşüb, yəni imtina olmuş, sıfır hipotezindən imtina olmuş hissəyə düşüb.
Bir başka bir misal götürür. Ha, burada ise yine de neyleri biz kalırız, yine de sıfır hipotezimizde biz o sıfır hipotezinden çıkış edirik. Buradaki haldaki biz neyleri bu hisseye düşüb, yani daha sol taraftaki rejected point'e düşüb. Burada bizim yani ciddi bir problemle yüzleşirik burada. Bu problem neden ibaretti? Yani bizim ilk impulsumuzda, ilk düşüncemiz ne olur? Düşünürük ki, ha, sıfır hipotezini imtina edirik. Ama mənası nedir? Sıfır hipotezini ne için imtina edirik biz? Hansı hal için imtina edirik? Yani bizim bataryakamız ya olmalıdır regular, yani adi istifadə forması olan bataryak olmalıdır, ya da ne olmalıdır? Long life, daha uzun müddətli olmalıdır. Burada ise kısa müddətli oldu. Niye belə? Yani burada artık bizim testimizin, testi imtina etmemiz ve kabul etmemizin bir ehemmiyetsiz oldu. Burada bir problemle yüzleştik biz. Sıfır hipotezini burada imtina edip bir hipotezimi götürmemiz mənasızlaşır. Yani bizim için bu mənasızlaşır. Lakin bunun heç sıfır hipoteziyle de belə, yani baxmayaraq ki bir hipotezini biz sıfır hipotezini biz imtina etdik, yaxşı, tamam da biz imtina etdik, ama bir hipotezin için de bu bir ehemmiyeti yoxdur bunun. Yani bu düşür tamamen sağ küncə. Yani daha doğrusu sol deməli rejected point'a bir mənası olmur bunun. Düşünün, bu zaman olarak yani çok az müddət zərrət saxlayan bir batareya oldu bu. Yani bunun əhəmiyyəti ne oldu bizim için? Ne başa düşdü burada? Belə bir deməli seçmə götürülməyimizin, yani nəticəsi, belə bir seçmələrdən aldığımız nəticə bunun H1 deməli H1 yani birinci hipotezin deməli paylanması altında, yani paylanması altında yerləşməsindən daha az əhəmiyyətli olur. Nəinki sıfır hipotezinin paylanması altında yerleşmesine. Sıfır hipotezinin paylaşması altında yerleşmesini haradasa izah etmək olar. Ama bir hipotezinde bunun demək olar ki bir əlaqəsi yoxdur. Burada artıq neyə bilərik burada? Biz eğer iki tərəfli hipotez götürmüşüksə, yəni buna two side hipotez deyirlər də, burada biz artıq left tail, yəni sol tərəfin hipotezini biz imtina etmiş olmalıyıq. Çünki biz, bunun bizim üçün bir əhəmiyyəti yoxdur. Yəni burada artıq həm sol tərəf üçün hipotez, həm də sağ tərəf üçün hipotez götürməyin bir əhəmiyyəti yoxdur. Yəni biz nə götürəcəyik? Ancaq sağ tərəf üçün hipotez götürəcəyik. Bu halda birinci tip səhv etmə ehtimalımız, yəni H0 deməli doğru olarak götürməyimiz, halbuki onu yanlış ola bilərsə, biz onu doğru kimi götürürsə, bu tip bir deməli errordur. Yəni burada onun ehtimalı 0,2,5-ə bərabərdir. Çünki burada biz əgər sağdakı deməli sağdakı soldakı bizim, yəni sol deməli test hissəsi bizim üçün əhəmiyyəti yoxdursa, artıq bizə sağ test hissəsi qalır. Yəni 2,5% significance level qalır. Yəni burada birinci tip etmə ehtimalı artır, ortaya çıxır. Və əgər biz həmin o sağ sol tərəfdəki bizim o ehtimalımız ki, hansı ki bizə əhəmiyyəti yoxdursa, onun sağ tərəfin üzərinə gəlsək, nə baş verəcək? Orada artıq bizim 5% ehtimalımız yaranacaq. Bu da o mənaya gəlirdi ki, standart, yəni 1,645 standart kənarlaşma qədər, yəni ortalamadan 1,645 standart kənarlaşma qədər sağa doğru olan o pointdan sağda qalan hissə nədir bizdə? Biz H0 hipotezini imtina edəcəyik burada. Əvvəlki halımızda nə qədər idi? 1,96 vurulsun standart deviation qədər sağ və solu götürürdük. Çünki biz two-tail test verirdik. Burada 2,5 və 2,5. Biz soldakı 2,5-i gəldik sağdakı üstünə və right tail götürürük. Çünki niyə? Yenə deyirəm, əvvəlki kimi məsələn şərtini xatırlatmaq istəyirəm sizə. Məsələn şərtində nə idi? Biz götürdüyümüz hər hansı random olaraq götürdüyümüz, istifadə etdiyimiz 5-10 deməli sample istifadə edirik və nəticəyə gəlir ki, bizim ortalamamız çıxır ortaya ki, zamanlama olaraq ortalamamız, istifadə müddəti qədər olan ortalamamız gəlir o şeyə çıxır ki, bizim deməli ya bizim batareykalarımız hamısı ortalama olaraq, yəni hamısı çedi, deməli enerji ehtiyatını normal qaydada istifadə edəndir, bir də ki uzun müddətə enerji saxlayandır. Bunu başa düşmək üçün burada nə olduğunu anlamaq üçün biz geri qayıdaq, yəni type 1 error, tip 1-ci tip səhv ilə 2-ci tip səhv arasındakı fərqə baxaq. 5% testlə birinci tip səhv etmə ehtimalı daha çoxalır. Daha böyük bir səhv etmə ehtimalımız olur. Bununla yanaşı isə ikinci tip
səhv etmə ehtimalımızın ehtimalı daha da riski daha da aşağı düşür. Çünki burada biz ikinci tip səhv etmə ehtimalımız daha da aşağı düşür. Burada əsas məqsəd, yəni əsas məntiq odur ki, sol tərəfli deməli hipotezin, yəni sol tərəfli o left tail test ilə onu drop etməyə, yəni imtina etmək ondan, yəni bir daha doğrusu o ortalama üçün, riyazi gözləmə üçün daha əhəmiyyətlidir, nəinki mü sıfır ortalama üçün. Əgər biz burada biz hipotezimizi korrekt eləsək, əlbəttə ki burada biz əvvəlki hipotezdə, yəni biz bundan qabaqki hipotezdə vermişdik yalnız 2 sample üçün. Biri H0 və H1 üçün. Yəni daha doğrusu 2 sample, μ0 və μ1 götürmüşdük. Burada korrekt eləsək öz hipotezimizi belə bir hipotez alacaq. Yəni 0 hipotezimiz o deməkdir ki, bizim μ, bizim riyazi gözləmimiz, sample riyazi gözləmimiz bərabər olacaq. Yəni regular, yəni default olaraq götürdüyümüz batareyaya, hansı ki normal enerji səviyyəsi saxlayan batareyalara H1 hipotezimiz nəyə bərabər olacaq? Bizim sample size-ın riyazi gözləməsi böyük olacaq, nə də ümumi o population μ0 yoxdur mu? Hansı ki biz onu götürmüşük, regular batareyalar yoxdur mu? Yəni o normal səviyyədə istifadə olunan batareyalardan daha çox zərətka saxlayan batareyalara bərabər olacaq. Yəni burada artıq biz 5% significance level götürürük. Bütün bunları müəyyənləşdirmək üçün belə bir hallarla qarşılaşanda ümumiyyətlə iqtisadi nəzəriyyələrdə biz ümumi, yəni məcmu təsadüfi dəyişənin riyazi gözləməsinə əsasında biz müəyyən bir hər hansı bir deyək ki, məsələn, iqtisadi problemləri empirik müşahidələr yolu ilə əldə etdiyimiz nəticələrlə, yəni seçmə müşahidələr yolu ilə əldə etdiyimiz nəticələrlə müəyyənləşdirə bilərik ki, məsələn, bizim hipotezimiz, yəni məcmu təsadüfi dəyişənin hipotezinə bərabərdir və ya ondan aşağıdır və ya ondan yuxarıdır. Məsələn, deyək ki, inflyasiya ilə bağlı biz müəyyənləşdiririk ki, məsələn, inflyasiya bu il məsələn 5%-ə bərabər olacaq, ya da ki, ona bərabər olmayacaq. Bunun ondan da two-tail test. Ya, lakin biz bu il ərzində seçmə müşahidələr edəndən sonra və sondakı qənaətimiz ilə qiymətləndirəndə, yəni müşahidələri üst-üstə gəlib toplayıb ortalama çıxaranda il üçün və bizim əvvəlki verdiyimiz hipotezi vardır ki, bizim bu ilki inflyasiyamız 5%-dən 5%-ə bərabər olacaq ya da bizim alternativ hipotezimiz başqa şey ola bilər. Yəni kiçik və böyük yox, yalnız böyük ola bilər. Böyük olmasını götürürsə onda yəni right tail test görürük. Əlbəttə ki böyük olan tərəfi, yəni bizim μ-imiz μ0-dan böyükdür. Yəni bizim o məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin böyükdür. Və ya kiçik olsa left tail test götürürük buradakı halımızda biz. Yəni müəyyənləşdirir ki left tail test götürür. Yəni bizim fikirləşirik ki biz bu il bizdə deməli inflyasiyanın riyazi gözləməsi daha aşağı olacaq. Yəni aylar ərzində inflyasiya götürür, onun ortalamasını götürüb il üçün tapsaq və onu bizim verdiyimiz o hipotezdən kiçik olduğunu düşünəcək. Məsələn, bizim əldə etdiyimiz nəticələr və standart deviation tapandan sonra onun əsasını hesablayarıq və taparıq ki, hə, burada yox. Buradakı halımızda bizim inflyasiyamız daha kiçikdir. Yəni ümumi qabaqcadan müəyyənləşdirilmiş inflyasiyadan. Bizim əvvəlki deməli yenə də burada müəyyənləşdirməyə baxırıq. Biz iki tip error müəyyənləşdirmişdik burada. Bizim iki tip errorumuz vardı. İki tərəfli, yəni two-tail test olanda, yəni iki tərəfli test olanda burada type 1 error etməyimiz riski, type 2 error etmək riski arasındakı fərq vardı. Bu fərq bizə nə verirdi? Yəni birinci tip səhv etməyin daha da, yəni o şeyi azaldırdı. Hətta biz testi daha da azaldırdı ki, birinci tip səhvə düşməyə. Birinci tip səhv nədir? O vaxt ki, biz sıfır hipotezindən imtina edirik və bir hipotezini götürürük. Bu halda bizdə bir hipotezi, daha doğrusu sıfır hipotezi doğrudur, amma biz onu reject etdik. İkinci tip oldu ki, yəni biz onu reject etmirik, sıfır hipotezi, hansı ki o yanlış idi, yəni reject etməli idik. Bu iki tip arasında bu formada bir fərqliliklər yaranır. Və bizim bu, deməli, əvvəlki dərslərimizdə yadınızdadırsa, birinci tip
səhv etmək, yəni bu halımızda, məsələn, əgər belə bir qiymətləndirməksə, μ0 burada olsa, μ1 burada olsa, birinci tip səhv etmək ehtimalı buradakı, yəni bu hissəyə bərabərdir, təqribən 15%-ə bərabərdir. Həmçinin də bizim testin gücü buradakı halda nəyə bərabərdir? 85%-ə bərabərdir. Amma biz burada bir 5% də əlavə etsək, bizdə testin, yəni tip 1 error etmə, yəni ehtimalı nə qədər olacaq? Daha da azalacaq. Bu 5% və bunun yuxarıdakı olan hissəsi, yəni testin gücü daha da çoxalacaq. Yəni əgər biz right tail götürsək, yəni yalnız bir tərəfli test götürsək və bizim orada səhv etmə ehtimalımız daha da aşağı düşəcək. Tip 1 səhv etmə ehtimalımız daha da aşağı düşəcək. Ümumiyyətlə deməli iqtisadiyyatda, ümumiyyətlə ekonometrikada bu test qiymətləndirmədə düzdür, problemi də nəzərə alaraq birinci tip səhv etmə ehtimalı, səhv etmə ikinci tip səhv etmədən daha da ciddidir. Bunun misalları üzərində əvvəlki dərslərdə demişdim, mən sadəcə yenə də buradan göstərirəm. Yəni iki tərəfli test, yəni bir tərəfi test edərkən, yəni bu daha çox harda effektiv ola bilər. Məsələn, deyək ki, müalicə və onun nəticəsi, məsələn, tibbi müalicə və onun nəticəsi, deyək ki, məsələn, X sayda insan üçün tibbi müalicə olunur və bunun nəticəsi, əgər biz iki tərəfi test etsək, burada yəni uyğunsuzluq yarancaq, məsələn, μ = 0, μ = 0-dan fərqli, yəni təsiri olmayıb və təsiri olub bu formada. Amma biz təsiri olub, təsiri olmamasını necə götürürük? Yaxşı təsir olmasını götürürük, pis təsir olmasını bizə ehtiyac yoxdur. Burada bizim qiymətləndirmədə effektiv müəyyənləşdirə bilməyəcəyik iki tərəfli testdə. Burada μ0-a bərabərdir, yəni təsiri yoxdur. Biz burada nə edirik? Ya da ki, reject edirik, təsir olub. Ya pis təsir olub, ya da yaxşı təsir olub müalicənin. Amma bizim üçün əhəmiyyətli olan nə deyək? Müalicənin yaxşı təsir olması. Ona görə, əgər məsələn, biz burada belə bir ki, test çəksək, yəni burada, ben burada öz rəngini başqa formada verim. Yəni, məsələn, biz yaxşı nəticəsi olubsa, məsələn, yaxşı nəticəsi düşüb bura. Bunun da bir paylanması var da, əlbəttə ki, bu formada. Əlbəttə ki, bu hissəyə düşməsi bizim üçün bir əhəmiyyəti yoxdur. Yəni, bir əhəmiyyəti yoxdur, pis nəticəyə düşməsi. Biz bunun ya nəticəsinin olması və ya nəticəsinin olmamasını müəyyənləşdirmirik. Biz nəticəsinin olması, ya nəticəsinin olmaması, ya da ki, yaxşı nəticəsinin olmasını müəyyənləşdirmirik. Ona görə burada, belə halda bizim üçün daha burada biz 1.96 vurulsun standart deviation qədər sağa və solu düşünürüksə, oradakı 2.5% gəlsə bu tərəfin üstündə. Biz sıfır hipotezinin imtina etməyi bizim üçün daha da asanlaşacaq və bizim treatment, yəni daha doğrusu müalicənin verdiyi effektiv qiymətləndirməmiz daha da bizim üçün əlavə olaraq 2.5% daha böyük bir bonus verəcək və bizim orada ehtimalımız ki, bayaq ki, çəkdik, yəni biz müəyyən bir, deyək ki, məsələn, paylanma olsa bizdə və bu hissəyə düşsə, özəki bizdə bu hissə, yəni azalacaq, yəni bizim error hissəsini imtina etmə azalacaq. Həmçinin bu hissə, yəni 90%-dən yuxarı bir testin gücü yaranacaq bizim üçün. Bu da bizim üçün həmin o deməli əhəmiyyətli dərəcə hesablama bizim asan olacaq. Yəni həmin o məhsulun müalicənin daha yaxşı olmasının, effektiv olmasının bizim üçün qiymətləndirmə asan olacaq. Və bu halda da bizim üçün H0 yəni yanlış olsa, yəni hipotezimiz bizim 0 olsa, yəni 0 hipotezimiz bizim yanlış olsa və onun riski, yəni onu imtina etməmək riski bizim üçün aşağı olacaq. Həmçində bizim type 2 error, deməli type 2 error etmə, yəni yanlış olduğu təqdirdə H0 hipotezini götürmək ehtimalı bizim üçün daha da azalacaq bu halda. Bir misal üzərində öyrəndiklərimizi yoxlayaq. Universitet tələbələrinin orta IQ səviyyəsi 100-ə bərabər qeyd edilmişdir. Lakin müəllimlərdən biri bununla razı deyil və ortalama IQ səviyyəsinin 100-dən aşağı olduğuna inanır. Müəllim tələbələr arasından 5 nəfəri təsadüfi olaraq seçir və onların IQ səviyyəsini ölçür və aşağıdakı nəticələri əldə edir. Tələbələr, yəni 5 tələbə olar 69, 79, 89, 99 və 109 IQ nəticələri göstərmişlər. Əlbəttə ki, bunun riyazi gözləməsi 89 və standart yanılışması isə 15-dən %81-dir.
Talebelerin, yani sual budur ki, talebelerin IQ seviyesinin 100'den aşağı olduğunu sübut etmeye müəllimin əsası var mı? Yani o kadar yani sübut etmeye əsas var mı? Bu götürülən 5 tələbə kifayət edir mi? Yani bunların IQ seviyesine arxalanarak biz qeyd edək ki, bəli, müəllimin dediği doğrudur və onun qeyd etdiyi kimi IQ seviyesi daha aşağıdır. Gəlin burada müəyyən bir həll addımları var burada. Biz bunları hansılara edirik? Hipotezi irəli sürürük. Hansı hipotezimiz var bizim? Yəni sıfır hipotezi və bir hipotezi, hansı alternativ hipotezi olacaq? Sonra əhəmiyyətli səviyyəsinin müəyyən olunmasıdır növbəti addım. Sonra T kritik qiymətinin tapılmasıdır. Biz bunu cədvəldən tapacağıq. T testin qiymətinin tapılması və sonda isə nəticənin qrafiki olaraq təsvir olunması burada gəlir. Yəni sonda nəticənin qrafiki təsvir edəcək və sonra o suala cavab verəcək. Həqiqətən burada kifayət qədər yəni məlumat var mı bunu sübut etməyə, yoxsa yox. İndi burada biz H0 hipotezini biz irəli sürəcək. H0 hipotezimiz bizim nəyə bərabərdir? Bizim mu tələbələrin IQ-sunun 100'e beraber olduğunu H0 olarak götürür. H1 hipotezimiz nədir? H1 alternatif hipotezimiz, yəni bizim tələbələrin riyazi gözləməsi, yəni müəllimin də dediyi kimi, müəllim iddia etdiyi kimi bu 100'dən kiçik olduğunu biz nəzərə alırıq. Deməli, burada nə baş verəcək? Biz burada nəyə götürəcəyik burada? Yəni, mən burada bir xətt olaraq çəkimsə göstərməyə çalışacağım. Yəni, bir deyək. Deməli, deyək ki, məsələn, bizim paylanmamız var. Bu formada bizim paylanmamız var. Mən düzdür, biraz yaxşı çəkmədim. Bizim ortalama, bizim riyazi gözləməmiz buradadır. Və biz müəyyənləşdiririk hansı ilə 5%-dir. Yəni bizim deməli, müəyyənləşdiririk ki, bizim alternativ hipotezimiz elə bir yerə düşür ki, yəni alternativ hipotezimiz yəni elə yerə düşür ki, və həmin hissədə yəni mu-dan kiçikdir. Yəni o hissəni götürür. Yəni elə bir yəni ortalama düşəcək ki, həmin ortalamanın paylanması bu formada düşəcək və bu hissəni əhatə edəcək. Yəni burada yerləşəcək. Bu hissədə yerləşəcək. Biz ilk əvvəl yəni hipotezimizi irəli sürdük. Hipotezimiz bu formadadır. Biz indi ikinci məsələ olaraq nəyə qeyd edirik? Əhəmiyyətli səviyyəsini müəyyən edirik. Biz müəyyən edirik əhəmiyyətli səviyyəsi olaraq müəyyən edirik ki, həmin bu sıfır hipotezinin deməli rejected point, yəni imtina etdiyimiz hissə, imtina edilən hissə bu yox. Yəni bu iki tərəfli üçün də əvvəlki keçdiklərimizdə. Bu isə bir tərəfli. Bir tərəfli testdə sol tərəfdə sıfır hipotezinin imtina edilən səviyyəsi 0.05, yəni 5%-li imtina səviyyəsi olacaq burada. Əgər 5%-li imtina səviyyəsi olacaq. Bunu əsas götürərək biz nə etməliyik indi? Bunu əsas götürərək biz 5 deməli faizli deməli rejected pointi götürürüksə burada üçüncü addım olaraq tek-kritik qiymətinin tapılması, yəni cədvəldən tek-kritik qiymətini tapmaq lazımdır. Bunun üçün ilk əvvə nə edirik? Bizim sample size var. Bizdə neçə dənə sample size var? 5 dənə. Yəni biz 5 nəfər üzərində müşahidə aparmışıq. Bizim tek-kritik qiymətləndirmədə, T-qiymətləndirmə edərkən bizim nəyimiz var? Degree of freedom-ımız var. Degree of freedom nə deməkdir? Bizim sample size-dan çıxırdıq biri. Yəni degree of freedom bizimki halda nə olacaq? 5 sample size var. Birini çıxırıqsa bizim degree of freedom 4 olacaq. Gəlin cədvəldən bunun hansı qiymətə bərabər olduğuna baxaq. Cədvələ diqqət nəzər salsa, bu T-distribution critical value, yəni kritik qiymətlər cədvəldir. Burada həm sağ tərəf üçün, həm də sol tərəf üçündür. Sadəcə burada bir məsələ var. Əgər biz müəyyən bir qiymət götürürüksə, yəni deyək ki, müəyyən bir degree of freedom, yəni azadlıq dərəcəsi götürürüksə və hansısa bir, yəni one tail test üçün müəyyən bir səviyyə götürürüksə, yəni belə deyək də, əhəmiyyətli səviyyəsi götürürsə, əhəmiyyətli dərəcəsi götürürsə, oradakı qiyməti sağ tərəfli test üçün, bizim sağ tərəfli qiymətləndirmək üçün bizdə müsbət olur həmin qiymət, sol tərəfli isə ona qarşıda mənfi qiymətini əlavə edir. Çünki biz onu nə edirik? Bizim ortalama qiymətli kəmiyyətdən çıxmalıyıq. Ona, o standart deviation qədər sağa və sola çıxmalıyıq. Gəlin baxaq, bizim 0-dan %5, yəni 5%-li significance level, yəni əhəmiyyətli səviyyəsində və bizim 4 qiymətimiz var. 4 nədir bizdə? Degree of freedom-dır. Bunun kəsişmə nöqtəsi hara düşür? Bunun kəsişmə nöqtəsi düşür bu hissə. Deməli, bizim standart deviation, yəni 2-dan 1000-də 132 standart deviation qədər soldan
sol tarafa yerleşen bütün kemiyetler eğer bizim ora düşürsə, demək nə olur? Biz H0 hipotezindən imtina edirik və müəllimin dediyi doğru çıxır. Yəni müəllimin dediyi nə idi? Müəllim deyir ki, ortalama deməli IQ 100-dən kiçikdir. Müəllim dediyi doğru çıxır. Əgər bu həmin hissəyə düşmürsə bizim T qiymətləndirməmiz növbəti aşamada biz T qiymətləndirməsini yoxlayacağıq. Qiyməti yoxlayacaq. T qiymətimiz bizdə uyğun gəlmirsə, bundan daha böyükdürsə, həm mənfidən daha böyükdürsə, deməli onda nə olacaq? Biz H0 hipotezini imtina etmirik. Gəlin o hissəyə baxaq, onu birlikdə işləyək. Deməli, biz yenə də yazıram burada H0 hipotezimiz bizim mu bərabərdir 100-ə və H1 hipotezimiz nəyə bərabərdir? Mu kiçikdir, daha doğrusu belə deyək də, kiçikdir 100-dən. T-kritik qiymətləndirmə, t-test qiymətinin tapılması. Gəlin, t-test qiymətini tapaq. T-test qiyməti necə tapılır? Biz bilirik ki, t-test qiymətinin tapılması bu yolla baş verir. Əgər biz sigma, standard deviation-ı bilmiriksə, bizim məcmu təsadüf dəyişənin standart kənarlaşmasını bilmiriksə, sigmanı bilmiriksə, o halda biz o halda biz t-testə gedirik və bir də bilmədiyimiz nə olur? Bilmək lazım olan nə olur? İkinci bir problem də ondan ibarətdir ki, bizim sample size yoxdurmu? Sample size. O olmalıdır nə? Kiçik olmalıdır 30-dan. 30-dan kiçik olmalıdır. Əgər 30-dan kiçikdirsə sample size, yəni müşahidələrimiz sayı 30-dan kiçikdirsə biz onda t-test qiymətlənməsi edirik. T-test qiymətlənməsi nədir? X, bizim x-imiz, yəni x ortamımız, yəni sample-ın x ortası çıxırıq. Mu, population-ın x ortasından, yəni hipotezdəki x ortadan, H0-dakı x ortadan bölürük nəyə? Standard deviation, yəni sample-ın standard deviation bölünsün kök altında sample size, yəni bizim müşahidəmizin sayı. Bizim halda necə olacaq? Bizim ortalama qiymət nədir? 89-dur. Biz 89-u qoyuruq yerinə burada rahat şəkildə. Çıxılsın, bizim population riyazi gözləməsi nədir? 100-ə bərabərdir. Çıxırıq burada 100-ü. Həmçinin məxricdən olacaq. Standard deviation bizdə hansıdır? 15-dən %81. 15-dən %81. Bölünsün nəyə? Kök altında 5. Çünki bizim sample size 5-ə bərabərdir. Kök altında 5. Bunu hesabladıqdan sonra biz mənfi 1.56 qiymətini almış oluruq. Yadınızdadırsa t-kritik qiymət bizdə nə qədər idi? 2.132. 1.132. Bu da həmçinin mənfisi iləndir. Niyə mənfisi iləndir? Gəlin burada belə bir xətt çəkək, deməli belə bir formada xətt çəkək və paylanmanı göstərək. Bizim deməli yəni belə bir paylanma çəkdik. Deməli bizim paylanmamız, bizim standart bizim məcmu təsadüfi dəyişənin riyazi gözləməsi müəyyən bir qiymətdə bərabərdir və məcmu təsadüfi dəyişənin riyazi gözləməsindən sağa və sola, yəni daha sonra sağa sola doğru mənfi 2.132 standart deviation qədər sola doğru getdikdən sonra və bu nöqtədən sonra mənfi 2.132 standart deviation qədər ST standart deviation qədər sola getdikdən sonra buradakı bundan sonrakı hissə bizdə nədir? Rejected pointdir. Bizdə də bu nə qədərdir? 0.1-də 0.5, yəni 5% significance level-dir. Biz cədvəldə də gördük ki, onun qiyməti buna bərabərdir. Amma bizim aldığımız qiymət isə, yəni bunu fərqli bir rəngdə verim, bizim aldığımız qiymət isə hansıdır? 1.56. Yəni 1.56 deyək ki, məsələn, təqribən bura düşür. 1.56. Özü də mənfi 1.56. Bu hissəyə düşür, düzdürmü? Demək, nə olacaq burada bizdə? Bu hissədə biz anlayırıq ki, bizim təsadüfi dəyişənin riyazi gözləmə, məcmu təsadüfi dəyişənin riyazi gözləməsindən 1.56 qədər sola doğru, standart deviation qədər sola doğru getsək və bu hissəni əhatə edirsə, demək biz həmin bu null hipotezisi, yəni biz sıfır hipotezini reject etməyə, imtina etməyə bizim kifayət qədər nəyimiz yoxdur, dəlilimiz yoxdur bunu hesablayarkən bu nəticəyə gəlib çıxdıq. Çünki 5 nəfər qiymətləndirilib və 5 nəfər qiymətləndirdikdən sonra bizim aldığımız nəticələr bunun hesablanmasını aparırıq və hesablama apardıqdan sonra qrafik olaraq nəticəsini verdik. Qrafik nəticədə görürük ki, xeyir, bizdə mu, deməli, bizim məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin 100-ə bərabərdir və müəllimin dediyi kimi iddia etmək ki, bəli, tələbələrin IQ səviyyəsi 100-dən aşağıdır, bunu iddia etmək üçün bizim kifayət qədər dəlilimiz yoxdur.
kifayət qədər əsasımız yoxdur. Çünki cəmi 5 nəfər tələbəni biz qiymətləndirmişik. Ola bilər ki, bəli, biz bir neçə daha çox sample qiymətləndirmək etsəkdir ki, məsələn, universitetdə 100 min tələbə oxuyur, məsələn, böyük universitetlər var orada. Məsələn, 1000 nəfəri götürsək, müxtəlif kafedralar, müxtəlif fakültələrdən müxtəlif ixtisaslar üzrə IQ dərəcəsini qiymətləndirsək və aldığımız nəticə bizdə daha böyük bir standard deviation verirsə, yəni critical value-dən daha böyük standard deviation verirsə, daha doğrusu critical value tek test qiyməti tek kritikdən daha böyük qiymətlər verirsə, bizim halda isə daha kiçik qiymət verirsə, bu tərəfə doğru daha kiçik, testdən asılı əlbəttə ki, bu tərəfə doğru daha böyük qiymət verirsə, kritik qiymətlə, onda biz nə edirik? Həmin bu deməli, hipotezi biz reject edirik, ondan imtina edirik və alternativ hipotezi götürürük. Əgər, əlbəttə ki, burada bizim aldığımız qiymətdə 1.56 yox olsa de mənfi 2.56 əlbəttə ki, burada gəlir bu hissəyə düşəcəkdir. Əlbəttə ki, biz alternativ hipotezi qəbul edəcəkdir. Müəllimin dediyini əsaslandırmış olacaqdır. Həmçində sıfır hipotezi burada biz imtina etmiş olacaqdır. Yəni, qısa olaraq bu misal üzərində mən alternativ hipotez, sıfır hipotez necə qiymətləndirir, onu sizə göstərməyə çalışdım. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Videomuzu izlədiyiniz üçün sizə təşəkkür edirik. Növbəti videolarda bizi gözləyin. Sağ olun.